İndi nəinki ayrı-ayrı kitabları, hətta kitabxanaları belə internetdən tapmaq mümkündür. Mövzumuz elektron kitabxanalardır. Bizdə bu sahədə vəziyyət necədir? Gənclər elektron kitabxanalardan istifadə edirlərmi? Bunu öyrənəcəyik. Kitabları daha çox necə oxuyursunuz? İnternetdən yoxsa real kitabdan? Vaxt olanda internetdən. Niyə internetdən oxuyursun? Elə daha vaxt sərfiyyatı az olur da. Real kitabdan oxumaq daha yaxşı. Real kitablar yaxşıdır, məsləhətlidir. Çünki mən orada dolğun yazır ona görə. Çünki məncə yəni, internetdən oxuyanda gözü ziyandır. Çünki elə gözəldir. İnternetdən daha rahatdır. İnternetdə elə olur, yalan deyirlər. Ən çox sosial yerlərdə telefonla məşğul olurum. Ona görə başqa şeylə məşğul olmaqdan önce kitab oxuyuram telefonda. Bəs elektron kitabxanalardan istifadə edirsiniz mi? Yox. İşlə bağlı vaxt olmur sözün düzü. Yəni ona görə kitab oxumağa vaxt ayırmaq olmur da. Xeyr. Xeyr. Yox. Xeyr. Bəli, istifadə edirik. Məsələn, kitabxana.az saytından istifadə edirik. Başqa saytlardan, kitabxana.az saytından oxuyuram ən çox. Elektron kitabxanada tələbat var. Amma o dərəcədə yox, ona görə ki, bildiyimiz kimi kitabların əgər elektron versiyasını hazır isə, biz mütləq müəllif hüquqlarını qorumalıyıq. Bu səbəbdən bütün kitabların hamısının tam elektron versiyasını elektron kitabxanada yerləşdirə bilmirik müəllif hüquqlarını qorumaq səbəbdən. Amma demək olar ki, artıq bugünə 700 nüsxədən çox kitabımızın, kitabxanada olan kitablarımızın tam elektron versiyası yüklənilibdir kitabxanamızın saytında. Daha çox hansı kitablar üçün elektron kitabxanaya müraciət edirsiniz? Müasir kitablar, hekayə kitabları falan əmrlər. Hansı kitablar üçün, bəydə kitablar üçün, sonra əsərlər? Mən elektron kitabxanaya müraciət eləmirəm, ancaq öz bədi kitablarımızı oxuyuram. Məncə daha çox real kitablardan oxumaq da yaxşıdır məncə. Yəni, elektron kitablar da pis deyil, amma real kitablar daha yaxşıdır. Daha çox bədi kitablar üçün elektron kitabxanaya üstünlük verirəm. Gəncə kitabxanasının fondunda latın qrafikalı ədəbiyyatın tam elektron kataloqa həmin proqram vasitəsilə işlənilib oxucuların istifadəsindədir və onunla bərabər artıq biz başlamışıq kiril əlifbasına olan kitabları da həmin katalog vasitəsilə yerləşdiririk ki, oxucularımız istəyəndə evdə kitabxanaya müraciət eləmədən öz evlərində məkanından asıl olmayaraq kitabxananın fondu ilə tanış olub kitabxanaya müraciət edirlər. Necə deyərlər, indi kitab oxumaq kompüteri və ya planşeti açmaq qədər asandı. Bircə qalır, mütaliəyə həvəsin olması. Təəssüf ki, həvəsin elektron formasını həl icad eləməyiblər. Fidan Muradlı, Elgün İsaoğlu, Gəncə.